Abşeronda tanınmış plastik cerrah qətlə yetirilib. Referans Azın xəbərinə görə hadisə Novxanı kəndində Şəhid Milli Qəhrəman Polad Həşimov küçəsində fərdi yaşayış evində baş verib. Ötən gecə 41 yaşlı Türkanə Gündüzün ölməsinə dair Abşeron rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 56 yaşlı Türkiyə vətəndaşı Muhammed Gündüzün aralarında yaranmış mübahisə zamanı bıçaqla arvadı Türkanə Gündüzə xəsarət yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Muhammed Gündüz şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İbtidai istintaq davam edir.